Çəkilin! Çəkilin, mani olmayın! Buyurun, mən adam kimi ölürüm! Dayan görüm, ha kişi! Sən heç bilirsən, sən özünü buradan atandan sonra sənin ailən nələr gözləyir? Nə gözləyir? Həngamədi! O qədər xərç çıxacaq! VIP də demək olar ki, o da münasib qiymətdir, elə 500-600 dəyə. Sadə də 300 manata. Yemək bizdən dolanda 11 manat, 10 manat belə. Hamısı onun içində daxildir. Afisiantıdır, bütün xidmətdir.